Deyir ki, oksigen atomlarının sayı ümumi atomların sayının 50%-dir. Gəlin baxaq. Birləşmənin tərkibində oksigenlərin sayı nə qədərdir? 4 oksigen burada. 4 üstə gələk. N mol suyun tərkibində neçə oksigen var? 1 mol suda 1 oksigen var. N mol suda N bura 1. Oksigenin sayı N. Bölünsün bütün atomların sayı. Bütün atomların sayı nə qədərdir? 1 kalsiyum, 1 kükürt, 4 oksigen, neçəliyir? 1 plus 1 plus 4. N mol suda, suyun 1 molunda neçə atom var? 2 hidrogen, 1 oksigen, 3. Bəs N molunda 3 edir. Vurusun 100 bərabərdir 50%. Bu misalı işləsəz, buradan da çıxmalıdır N bərabərdir 2. Baxın, yəni adi riyaziyyat qaydasıdır. Burada misalı həll edirsiniz, yəni bu məhsul birləşən xəttəni kimi. N bərabərdir 2. Növbəti. Valentliyə görə formulların tərtibi. Baxın, biz əvvəl nəyə keçdik valentliyə? Valentli nəyə deyilirdi? Birləşmələrdə element atomlarının başqa element atomlardan birləşən qollarının sayına. Deməli, valentliyə görə formulları tərtib edəndə burada iki üsul var. Birinci üsul, elementin valentliyi, verilən valentli qeyd olunur. Deyil, fosfor birləşmədə 5 valentlidir burada, oksigen 2 valentlidir. Birinci qayda, ya ən rahat üsul, valentlik çarpaz yazılır, bir elementin valentliyi, ikinci elementin indeksi yazılır. Hansı birləşmələrdə? Binar, yəni ikili birləşmələrdə. Fosforun valentliyi yazılır oksigen indeksinə 5, oksigenin valentliyi yazılır fosfor indeksinə 2. Nə alındı? P2O5. İkinci qaydamız, məsələn, deyir, karbonla oksigen birləşir. Karbonu verir 4 valentli, oksigen də demişdik, əksərən neçə valentli olur? 2 valentli, istisna, dəm qazlı bir də H3O, hidroksol iyonunda 3 valentlidir. Deməli, 4-dən 2-nin əkobu neçədir? Əkob. 4. Tapdığımız əkobu hər elementin öz valentinə bölürsünüz, aldığınız qiymətləri yazın öz indeksinə. 4 bölək 4, bunun indeksində 1 yazılmır, indeksdə 1 yazılmır, əmsal 1 yazılmır. 4 bölək 2, valentlik 2. Alma maddənin formu nədir? CO2. Gördüyünüz kimi. 2 sol. Ya çarpaz qayda, ya da əkob qaydası. Yadda qalar, çarpaz və əkob qayda. Gəlin qaydaq dövr istenə. Deməli, X elementinin qısa elektron formulu 3s3p1-dir. Y elementinin qısa elektron formulu isə 3s2, 3p4-dür. İndi baxın, hansı elementimiz qüvvətli metal, hansı qeyri-metaldır? X metal. Nəyə görə? Çünki 3 ay. Dövrü qrupundan böyük olan, ya dövrləri eyni olanda qrupu daha kiçik olan metal xassədir və yaxud da zəif qeyri-metal xassədir. Bu isə 3-cü dövrün 3 halsıdır. 3 A qrup elementlər hansılar idi? 3 A qrup elementləri. Alüminium, Bor, alüminium, qalyum, indium, kalium. Yəni torpaq metallar əksəriyyət. Deməli metaldır. Metallar nə edir? Elektron verir. Qeyri-metalla birləşəndə. Əlbəttə ki, metal ancaq qeyri-metalla birləşir, kimi yarıyorlar. X elementinin neçə valent elektronu olur? 3. Müsbət 3, 3 müsbət elektron verir. Yəni 3 elektron verir, müsbət 3 olur. Y elementinin ən son təbəqəsində neçə elektron var? S2P4. Neçə ki? 6. Y qeyri-metaldırsa, qrupun nömrəsi nəyə bərabərdir? Valent elektronların sayına 6 elektron. 6-cı qrup element metalla birləşən zaman oktet qaydasına görə nəyə çalışır? Çatışmayanı alıb 8 eləmək üçün. Onda özündə 6 elektron varsa, neçə elektron ala bilər? 2-sini alıb oktet qaydası. Y olur -2. Yenə eyni qayda. Ya yükləri çarpaz yazın, ya da yüklərin əkobunu tapın. Tapdığınız əkobu hər elementin özükünə bölün və tapın qiymətləri indeksi yazın. Ya da çarpaz qayda. Hansı üsuldur bu? Binar birləşmələrdə çarpaz üsul. 2 elementli birləşmələr adlanırdı, binar birləşmələr. Bir elementin yükü digər ayağına, bu elementin yükü də bunun ayağına. Nə alındı? X2, X2, Y3 tutardır. Birləşmənin formulu X2Y3, yəni C variantı. Gördüyünüz kimi. Növbəti, indi yenə, əslində bunu biz demişdik uşaqlar, harada? Dövr sistemində qrup üzrə elementlərin baş oksidləri, ali oksidlərindən ali hidritlərindən. X elementi neçənci qrup elementi? 2s2p2, 4-cü qrup. 4-cü qrup element oksigenlə birləşəndə, demişdik ki, oksigenlə birləşmələrdə elementlərin hamısına halda olur maksimum oksidləşmə dərəcəsində. Yəni, qrupun nömrəsi qədər elektron verir. X-imiz 4-cü qrupdur, 4 elektron verir. Oksigen neçənci qrup elementdir? 6. 6 A-da özündə 6 valent elektron var.
Neçəsini al 8 eləyər. Small ver qaydası, mənfi 2. Ona görə baxın məntiqə. Əksərən oksigen ona görə mənfikidir ki, ən son təbəqəsində 6 elektron var, ikisini alıb 8 edir. Baxın, o mənfi 2 oradan gəlir, diqqətli olun. Çarpaz yazın, 2, 4, indeksdəki rəqəmlərin əbobu birdən böyükdürsə, ixtisar aparırsınız. Yəni, ən böyük ortaq böləni birdən çox olarsa bölürsünüz. Hər tərəf 2-yə bölün, x o 2. Bu qədər bölünüz kimi. Birləşmənin formulu x o 2. İndi baxaq yenə, deyək x2 müsbət iyonu elektron quruluşu 3s1p6-dır. x2 müsbət, 2 elektron verəndən sonra 3s1p6-nı toplayıyoruz. Əvvəlkilərini. 1s2p6, 3s1p6, 18. 2 elektron verəndən sonra 18 qalıbdır. Onda proton sayı nə qədərdir? 20. 20-ni kodlaşdıran zaman x atomunu protonu görə kodlaşdıranda nə tutarır? 4s2. Bu metaldır, qeyri-metal. Dövrü qrupundan böyük. Qüvvətli metal. Dövrü qrupundan böyük. X metalı birləşibdir Y-lə və birləşmənin formulu X3, Y2-dir. X-in iyon yükü soracaqdır burada, 2 müsbət. Çünki niyə? Metal, valent elektronları verir. Müsbət 2. Y-də X-lə birləşəndə bu X-in ayağındakı rəqəm nəyə aiddir? Y-ə. Y-in yükü harada yazılır? X-in ayağında. Onda bu da 3-dür. Əgər bu metaldırsa, metala birləşəndə ola bilər. Ancaq qeyri-metal. Onda buradakı Y qeyri-metaldır, o da olacaqdır mənfi. Çünki niyə? Metalla qeyri-metal birləşəndə təkrarlayaq, metallar nə hal olur? Maksimum oksidləşmə dərəcəsində. Qeyri-metallar isə minimum oksidləşmə dərəcəsində. X-imiz müsbət 2 maksimumdur. Y-də özünün neçə valent elektronu var ki, minimum oksidləşməsi mənfi 3-dür. Yəni, özündəki elektron sayı nə qədərdir ki, 3-ünü alıb 8 edir. 5. Bizə burada nə qalır ən son? 5-ci qrup elementləri tanımaq. Ona görə burada nə vacibdir? Bu sualı həll etmək üçün sonuncu etapda biz 5A yarım qrupu elementlərini saymalıyıq. Azot, fosfor, arsen, Bir də formla yoxuşarlar. Azot, fosfor, arsen, stibium, bismut. Azot, fosfor, arsen, stibium, bismut. Səlis danışır. Danışanda deyəndə tam danışır. Hansı element var burada? Azot. Deməli, bəli, 5A qrup elementi burada ola biləcək element azotdur. Bu qədər. Yəni, bura kimi gəlib də qrup elementlərində o imtihanda, bu sualı gördüyünüz kimi, o sualı işləyən zaman bilmədimsə də, o sual getdi. Artıq bura kimi gəlibsən, riyazi olan yer işləyirsən, nəzəri cəhətdən bunu bilmirsənsə də, onda mənasız olacaq. Çünki sən qrup elementlərini, onu deyirəm ki, qrup elementləri bilməlisiniz. Əsas yarı qrupları, narıncı və sarıları alt-alta. Hər dəfə deyirəm bunu. Yenə, dövrü sistemlə əlaqəli bir sual, baxın. X elementi dövrü 3 qrup 1-dir. Dövrü 3 qrup 1 olanda, nəylə tutarıq görün? Dövrü 3 qrup 1 ilə olanda. Yəni, elə kodlaşdırın ki, X-in dövrü 3 olsun qrup 1. 3 dövr qrup 1. Yəni, NS neçə? 1. N-in qiyməti 3-dür, özü belirtdir. Onda qrup nömrəsi 1-dirsə 3s1. 3s1-ə kimi gələndə 3s1 daxil. Neçə elektron eləyir? Bura kimi kodlaşdıranda 11 elə. 11 elektron, 11 proton. Y-imiz də elə kodlaşdırır ki, ikinci dövrün 7A-sını tutarsın. Yəni 2s2, 2p5. Qısa formulu 2s üstü 2, 2p üstü 5. Bütün elektronları toplayan zaman neçə eləyir? 1s2, 2p5, 9 proton, 9 elektron. Deməli, elementləri nəyin tapdıq? Proton və elektron sayı tapdıq. Özü deyir ki, neytron sayısı X-imiz 12-dir, Y-imizin neytron sayısı 10-dur. Nəyi tapdıq olur burada? Hər iki elementin proton sayı verilir, neytron sayı verilir, ispat olmuşlar. O elir 19, o elir 23. İndi nəyə baxaq? X ilə Y birləşərsə, mümkün birləşmənin formu nə olacaq? Gəl baxaq. X-imizin dövrü 3 qrup 1-dir. Metal da qeyri-metal. Metal. Bəs Y-imiz qeyri-metal. Deməli, metal qeyri-metalla birləşən zaman, metal bütün valent elektronlarını verir, maksimum oksidləşmə dərəcəsində olur, müsbətdir. Y-imiz neçənci qrup elementi? 7A. 7 valent elektron var. Bu nə eləməlidir? Metalla birləşən zaman bir elektron alıb minimum oksidləşmə halında olacaq. Olacaqdır mənfidir. Çarpaz yazın, X1, Y1 indekslərə X-Y.
Birləşmənin formulu XY-dir. XY-in nəyi soruşur? Bir tam kütləsini, yəni molyar kütlə. Yeri gəlmişkən, molyar kütlə hesablanan zaman birləşmənin tərkibində hər elementin öz ayağındakı say vurulur öz atom kütləsinə və toplanılır. 1x var, 1y var. 1x-in kütləsi 23-dür, 1 vuraq 23. 1y isə 19-dur və burada 1y var. 1 vuraq 19. O da bərabərdir 42. Birləşmənin də formulunun nisbi molekul kütləsi isə 42-dir. Yəni, birləşmənin bir tam kütləsi, nisbi molekul kütlə 42 qram edir. Növbəti. Tam aydın oldu uşaqlar. Bir dənə sualın içərisində həm dövr sistem var, həm formulların çıxarılması var, həm də molyar kütlə var, gördüyünüz kimi. Kimya formullar tərtib olunan zaman baxırıq verilənlərə. Kütlə nisbətləri verilirsə, kütlə payı verilirsə, atom say nisbəti verilirsə, bunlara uyğun birləşmənin formulu çıxarmaq olar. Və yaxud da birləşmənin formulu verilirsə, onun tərkibindəki elementləri bayaq yazılır. Kütlə nisbətlərini, atom say nisbətlərini və yaxud da kütlə payını da hesablamaq olar. Birinci başlayaq kütlə payı üsulundan. Riyaziyyatdakı inteqrasiya, yəni faiz məsələsi bildiyimiz. Məsələn, deyək ki, 20 ədədi, məsələn, 80 isə faizdir. 20 bölüsədən bura 100. Yəni 4-də 1, 25 faiz. Eyni şeydir. Deyir ki, SO3 maddəsində oksigenin kütlə payı nə qədərdir? Birinci nəyə paydır? SO3-ün bir tam kütləsini, molyar kütlə. Bir ədəd kükürt 32 qramdır, 1 oksigen. 1 oksigen 16-dır. Burada isə 3 oksigen var. 3 bura 16. Cəbri cəm etsəydik 80. Bu maddənin bir tamı 80-dir. Bunun bir tamında oksigenin kütləsi 48-dir, kükürdün kütləsi isə 32-dir. Bizə nəyi soruşur? Oksigenin kütlə payı. Oksigenin kütlə payını tapmaq üçün birləşmənin tərkibində olan oksigenin kütləsini, birləşmənin tərkibində olan faktiki oksigenin kütləsini bölürsünüz birləşmənin molyar kütləsinə, SO3-ün molyar kütləsinə və vurursunuz 100-ə. Bu da bərabərdir nəyin kütlə faizi? Oksigenin lazım olan maddənin. Hesablayaq. Omega faiz oksigen bərabərdir. Oksigenin burada olan kütləsi 32, daha doğrusu yox, 48 və bölünsün cəmi kütlə 80, buraq 100. Neçə faiz edir? 60. Aysa 60 faiz. Fazla verir. Yalnız keyfiyyətcə. Bir elementin faizi məlumdursa, digər elementin faizi tapmaq üçün nə edirik? 100% tamdan çıxırıq tapdığımız elementin faizini. Burada tapdığımız element hansıdır? Oksigendir. Neçə faiz tapdıq? Burada bəli, buradan çıxan faiz 60%dir. Omega faiz oksigen bərabərdir 60%. 100% birləşmənin kütləcə 60% oksigendirsə, məntiqlə yerdə qalan 40% nə olacaqdır? Kükür. Ya da ki, düsturla yoxdur. Kükürdün burada olan kütləsi 32, bir dənə kükür. Omega faiz kükür bərabərdir. Kükürdün burada olan kütləsi bölünsün yenə birləşmənin molyar kütləsi və vurulsun 100. Eyni analogiya, yoxluyum. Kükürdün burada olan miqdarı nə qədərdir? Bir dənə kükür 32. Bölürsünüz birləşmənin cəmi kütləsi 80, buraq 100. O da eləyir 40%. Bu da bu ispat. Aydın oldu? Növbəti. Birləşmənin formuluna görə tərkibindəki elementlərin kütlə nisbəti. Baxın, burada çox sadə bir üsul var. Hər üç maddənin tərkibi keyfiyyətcə nədir? Eynidir. Azot və oksigendir. Hansı maddənin tərkibində azotun sayı çoxdursa, oksigen sayısı azdırsa, həmin birləşmədə azotun kütlə payı və kütlə nisbəti böyük olacaqdır. Hansı maddənin tərkibində azotun ayağındakı indeks böyükdür? Birinci maddədə azot 2, oksigen 1-dir. Üçüncü maddədə 1-in 1-ə orta qiymət bərabərdir. Onda qismən az olan 2-dir. 3 daha doğrusu. Ən az isə ikincidədir. Yəni ikincidə artıq oksigenin sayı 2-də, azot 1-dir. Bizdən nəyi soruşur? Birləşmədə oksigenin kütlə payının artma ardıcılığı. Bəli. Birincidə oksigen ən azdır, bir oksigen 2 azot. Üçüncüdə bərabər orta qiymətdir. İkincidə isə oksigen 2, azot 1-dir. Get-gedə nəyin kütlə faizi artır onda? Oksigenin. Çünki niyə? Oksigenin nisbəti, miqdarı çoxalır. Miqdar çoxdursa avtomatik kütlə payı da çox olacaq. Çünki niyə? Miqdar çox olan zaman kütlə payı da artır. Növbəti. İndi gəldik. Birləşmənin tərkibindəki elementlərin kütlə faizlərinə görə
formulların çıxarılması. Diqqətlə baxın. 3 element verilibdir. Mis, kükürt və oksigen 40-20-40%. Qaydamız nədir? Hər elementin öz kütlə faizini bölürsünüz özünün bir atom kütləsinə. Mis 64 atom kütləsi, kükürt 32, oksigen 16. Hər elementin öz faizini öz atom kütləsinə bölürsünüz. Kükürdün də öz faizi bölünsün öz atom kütləsi 32. Oksigen də öz faizi bölünsün 16. Bu 3 dənə kəsiri kənara çıxardırsınız, bir-birindən ixtisar aparırsınız, nisbət edirsiniz. Nisbət halında yazsaq, 64-də 40, nisbət 32-də 20, nisbət 16-da 40. Bu 3 kəsirdə nəyə çıxarmalısınız? 3 tam ədədlərin nisbətini. Bəli, 3 tam ədəd nisbətini. Bu kəsiri ixtisar aparır ki, ən sonunda 3 tam ədədin nisbəti qalsın, tam nisbət qalsın. Deməli, burada hər tərəfi 16-ya vursaq məxrəcləri, 40 bölünsün 4, nisbət 20 bölünsün 2, nisbət 40 bölünsün 1. Buradan da təzədən ixtisar aparırsınız, burada qalır 10, 10. Burada qalır 10, burada qalır 40. Hər tərəfdə 10-a bölsəz, ən sonda nə qalır? 1, 1, 4. Hər nisbət müvafiq elementlərin indeksini yazılır, hər bir nisbət. Birinci elementin nisbəti mis 1, ayağında bir qeyd olunmur. İkinci elementimiz kükürt, ayağında bir qeyd olunmur. Ancaq üçüncü elementimiz oksigen 4 ayağındır. Birləşmə formulu kuprum SO4. Kuprum SO4-də, bəli, indi nə tapmaq lazımdır? Elementlərin oksidləşmə dərəcəsinə uyğun birləşmənin tərkibindəki naməlum elementin oksidləşmə dərəcəsini. Deməli, kuprum SO4-də yazırıq buradan. Artıq birləşmə hazırdır. Baxın, oksigen əksərən oksidləşmə dərəcəsi birləşmədə mənfidir. Niyə mənfi? Bəyət demişdim, 6 ayarı qrup elementidir. 2 elektron alıb 8 elədiyinə görə, oktet vərdəsinə görə. Deməli, mis burada, belə deyim, nə demək ki, mis SO4 iyonuna birləşikdir. Belə fikirləşin, SO4 iyonu yadınızda çox atomlu iyondur. SO4 iyonu yükü 2 mənfidir. Onda bu 2 mənfiyə bir mis birləşirsə və ayağının rəqəmi yazılmayıbsa, bir misdə müsbət 2 olmalıdır ki, birləşmənin tərkibindəki iyonların yüklərinin cəbri cəmi 0 olsun. Onda burada məntiqlə misimiz müsbət 2-dir. Kükürt də x-dir və dəyişkəndir. Qaydamız nə idi? Birləşmənin tərkibində hər elementin öz indeksi öz yükünə vurub toplanılır. Bir dənə mis, 1 vuraq 2. Bir dənə kükürt, 1 vuraq x, 4 oksigen, 4 vuraq -2. Cəbri cəm bərabərdir 0. 2 üstə gələk x çıxaq 8, 0. X də bərabərdir müsbət 6. Deməli, bu birləşmədə kükürdür, oksidləşmə. 8 bura keçir, müsbət 8 olur. Burada olur -2. 8 çıxaq 2, müsbət 6. Bəli, burada kükürdün oksidləşmə dərəcəsi müsbət 6-dır. Baxın, bir sual içərisində həm kütlə faizinə görə baxdıq məsələni, kütlə nisbətlərinə görə baxdıq daha sonra ardıcılığına. Birləşmənin formunu tapdıq. Formunu tapandan sonra da nəyə baxdıq? Birləşmənin tərkibindəki elementlərin oksidləşmə dərəcələrinə uyğun naməlum elementin, yəni məlum olan elementin naməlum oksidləşmə dərəcəsini tapdıq. Bu qaydaya görə. Yəni bir sual üzərində, bir sual içərisində gördüyünüz kimi ən azı 2-3 bölmə əlaqəsi olur burada. Ona görə də bölmələr arası əlaqə vacibdir ki, yəni qəbul suallarında da, yəni düşən 30 sual, deyək ki, blokda düşən 30 sual, bölmə sayı çox olsa da, bir sualın bir neçə mövzu əlaqələndirməsi olur deyə, demək olar ki, əksər mövzuların çoxsunun böyük hissəsini əhatə edir 30 sual. Bu da belə. Deməli, oldu birləşmədə kükürdün oksidləşmə dərəcəsi müsbət 6. Qeyd elədiniz? Yazdınız? Yaxşı, ona kimi sual vereyim. Kuprum SO4-da A atomların sayı nisbətidir. A atomların sayı nisbəti. Nəsə 1-1-4. Bəli, 1-1-4. Bəs keyfiyyətcə neçə element var? 3. Bəs kəmiyyətcə? 6. Kəmiyyətcə 4 oksigen, bir dənə kükürt, bir dənə mis. Kəmiyyətcə 6. Yaxşı. Başqa nə deyək burada? Mümkün olanlardan. Başqa olar ki, əsas lazım olanlar da bunlardan. Niyə misin burada müsbət 2 olmuşa düşdünüz? SO4 iyonu, bütöv -2-dir. Ona birləşən misin yükü neçə olmalıdır ki, zərbəcəm 0 olsun?
-2 ilə 1 mis müsbət 2 olmalıdır ki, cəmli cəm 0-ı ödəsin. Bəli, yadda saxlayın. Oksidləşmə dərəcələrində olduğu kimi, iyonların da yüklərinin cəmli cəmi 0-a bərabərdir. İyonlar birləşən zaman, iyonların yüklərinin cəmli cəmi 0-dır. Yadda qalar. Yazın balam. İndi gəldik növbəti. Kütlə pay məsələsi. Baxın, kütlə payına görə, kütlə nisbətlərinə görə formulları tərtib edən zaman, bax, bu düsturun eynisidir. Sadəcə, burada kütlə pay idi, burada isə kütlə nisbətlərini bölürsüz hər elementin öz atom kütləsinə və alınan kəsələri də bir-birinə bölürsüz ki, birləşmənin formu çıxsın ortaya, yəni ki, tam nisbətlərlə. Deyir ki, karbonun hidrogenə olan kütlə nisbəti, karbon hidrogenə. 9 nisbət karbondur kütlə nisbəti, 1 nisbət hidrogendir. Deməli, eyni qaydadır. Nisbətləri bölürsünüz, hər elementin öz nisbətini bölürsünüz, öz atom kütləsinə. 9 nisbət karbon bölünsün 12, 1 nisbət hidrogen bölünsün 1. Bu ikisi qırağa çıxardın, 12-də 9 nisbət 1-də 1. Sıra aparın. 4-də 3 bölək 1 ilə 1, eyni, 4-də 3 edir. Birinci nisbət 3, yəni birinci element karbona aiddir. 4 nisbət isə hidrogenə aiddir. Yəni 3-ün 4-ə nisbəti deməkdir ki, birinci nisbət karbon nisbətidir, ayağındakı saydır. İkinci nisbət isə hidrogen ayağındakı saydır. Yəni C3H4. Birləşmə formunu alındı, C3H4, yəni D variantı. Eyni şeydir. Sadəcə kütlə payı yox, kütlə nisbəti. Hər elementin öz kütlə nisbətini öz atom kəsinə bölürsünüz və alınan kəsirlərdən də ən kiçik tam ədədlərin nisbətini çıxardırsınız. Və həmin o tam ədədlərin aldığı nisbətlərində yazırsınız element atomunun indeksini, ayaqlarını yazırsınız. Və nə alır ortada? Nə çıxır ortaya? Birləşmənin formulu. Yəni, birləşmənin tərkibində 3 karbon, 4 hidrogen var. Aydın oldu? Yenə eyni misal var, baxın. Yenə birləşmənin formulu CXH2-dir. Diqqətlə baxın suala. Burada mol maddiyyə suala qalxdı. Mol maddiyyə bölmə. Nisbi sıxlıq. Karbonun hidrogenə olan kütlə nisbəti, birləşmənin tərkibində olan karbonla hidrogen kütlə nisbəti 4-ün 1-ədir. Yəni, və qazın hidrogenə görə nisbi sıxlığı isə 15-dir. Yəni, bu maddənin CXHY hidrogen qazına görə, H2-yə görə nisbi sıxlığı 15-dir. Burada bilirsiniz ki, 2 hidrogen 2 qramdır. CXHY 2-yə böləndə bərabərdir 15. Buradan da CXHY bərabərdir 30. Tələsmək. Onun 100% mütləmək lazımdır. Niyə 30 oldu? Çünki 2-yə böləndə 15 alınırsa, bu kütlə nəyə bərabərdir burada? Sürət məhsuldur. Sürət bölünsün 2 bərabərdir 15. Onda sürət nəyə bərabərdir? 2 bura 15-ə, 30-a. Baxın, burada bir neçə üsul var, həll üsulu. Məsələn, bir həll üsulu nədir? Bu ixtisar aparandan sonra 4 bölək 1 qalıbdır. İxtisar aparmışdan əvvəl sürətlə məxrəc nəyə bölünübdür? Eyni bir qiymətə bölünübdür. Onda həmin bölünən qiyməti götür, məsələn, K. 4 vuraq K, 1 vuraq K. Bu K-lar neçəsə gedibdir, ən sonunda qalıbdır 4 bölək 1. Onda bunları toplayın. Elə karbonun burada olan kütləsi 4K-dır. Hidrogenin burada olan kütləsi isə nə qədərdir? 1K-dır. 4K, 1K cəmi neçə eləyir? 5K. 5K nəyə bərabərdir? Cəmi kütlə 30-a. 5K bərabərdir 30. K da bərabərdir 6. K 6-dırsa 4K neçə eləyir? 4 dəfə 6. 24. 1K'mız da elə 6. 1 qıraq 6, 6. Deməli, bu birləşmənin tərkibində hidrogenin yekun kütləsi 6 qramdır. Karbonun yekun kütləsi isə 24 qramdır. 1 karbon 12 qramdırsa, 24 qram karbon neçə eləyir? 2 dəfə. 1 hidrogen 1 qramdırsa, 6 hidrogen eləyəcəkdir, 6 qram hidrogen eləyəcəkdir, 6 hidrogen. Və bu atomları yığcamlaşdırır bir yerə. 2 dənə karbon, 6 hidrogen. Bu da bu suludur. Yenə deyirəm, başqa həll yolları da ola bilər yazsa, riyazi yollarında. Məsələn, ikinci həll yolumuz gəlib baxaq, üçüncü həll yolu baxaq da deyək ki, misal üçün. Baxın, kütlə nisbətləri nəyə bölürsünüz? Elementin öz ayağındakı qiymətinə də. Daha doğrusu, kütləni bölürsünüz öz kütləsinə. Karbonun kütlə nisbəti 4-dür, karbonun kütləsi 12, hidrogenin kütlə nisbəti 1-dir, öz kütləsi 1-dir. Bunu qırağa çıxardım, 12-də 4 bölək 1-də 1. O da qalır 1 bölüsü 3.
Yəni ən son ayağındakı atom nisbət 1K, 1 karbon, 3K, 3 hidrogen, K, 3K. Deməli, ayağındakı sayı budur, baxın. İndi baxın, 1 karbon neçə qramdır? Bəs burada karbon ayağına nə çıxır? Karbon K, hidrogen də 3K ilə. 1 karbon 12 qramdırsa, K qədər karbon, K bırax 12, 1 hidrogen 1 qramdır. Onda 3K hidrogen, 3K olsun 1. O da elə cəm 15K. 15K nəyə bərabərdir? Maddənin bir tam kütləsinə, 30-a. Maddənin molyar kütləsi 30-dur. K da bərabərdir 2. Burada K-nın işi qoyulur. Baxın, K2 qoyulur. C2, K-nın işi qoyanda H6. Bu da başqa su, gördüyünüz kimi. Yəni, haradasa eyni şey gəldik. Burada başqa cür gəldik. Burada dediyimiz qayda görə gəldik. Kütlə nisbətlərinə görə. Burada isə maddənin bir tam kütləsinə baxdıq. Əslində qalsa, haradasa eyni şeydir. Sadəcə burada birbaşa kütlə nisbətlərindən gəldik, baxdıq. Birbaşa. Burada isə kütlə nisbətlərindən nəyə tapdıq? Ayağındakı atom sayı nisbətini. İndeksləmiz, elə bilirsən də özün. Bəli, elə bir indeksdən başladıq. Burada isə birbaşa kütlədən başladıq. Kütlənin özündən başladıq. Yəni, hər iki sul, 3 sul fərqi yoxdur. Belə bir neçə hər sul ola bilər, məsələn. Riyazi hesablamalar da burada. Oralar mexanizm, yəni fərqli yolla gəlirsən, nəticə eyni şeydir artıq. Bitti. Stop. Take.